Bir həftə uzun vaxt deyil. Gələcəm də gəl. Gəl. Orxan hana? Orxan şeyi götür. Sumkanı. Hə, dostum. Siz keçin. Sağ olun, necəsiz? Çox sağ olun, yaxşı olasınız. Çox sağ olun. Gəzin. Qaxan, qaxan. Şey yoxsa deyil la. Qomuşu deyə verəm. Deməsə də qaxan. Burada imenli bax. Şəhərdə saxlanmışam. Gəlin tam bura deyirəm. Nətər oldu bura gəldim çıxdım. Nətər oldu bura gəldim çıxdım. Sonra gəlib qapının kodunu yığıram. Qapı açılmır. İstəyirsən qapını bağlayım burada açıq. Necəsən sevindi? Ondan sonra gəlmiş, sizə gəlsən, hə? Sənə qurban ol. Anasınız? Bəli. Əzim hani ekon. Gəlin, gəlin, gəlin. Dayanın. Ürəyim qabağım. Əzim, yıxılım ürəyim qabağım. Əzim. Allahım bu gününə şükür əzim. Əzim, Allahım bu gününə şükür əzim. Ay Allah, sənə qurban olma, ay Allah. Sən tanıyanın əhli tanıyanın. Çox şükür, çox şükür. Keçdi, keçdi, keçdi. Yaxı bakılmış qutardım. Ölüm damarda, canım qurban sak. Ömrüm günüm qurban, ay əzim. Ey yaxşı, ey yaxşı Allah. Şükür sənə, ya Rəbbim, sənə tanımayanlara. Can, çox şükür yavrum, çox şükür, daha öyündə olasın, öyündə yavrum, öyündə durasın. Şükür Allah'ım diyorum. Sen tanıyorum. Hayat kurbanım. Şükür diyorum. Ya Rabbim. Selam. Selam. Hoş geldiniz. Hoş geldiniz. Ne yapayım? Gelmeyeyim.
Tamam reçim, gözüm var. Ya da gözlerin aydın olsun. Çok sağ ol, çok sağ ol. Çok sağ olun, çok sağ olun. Sağ olasın. Ha buradayım ben. Canım kurbansın. Çok şükür. Çok şükür. Ne güzel kokusu var. Balamın. Ne güzel kokusu var. Bahçe her şeyin zaman ihtiyacı var. Beyledin ne man esirsen açsın o kurban. Ne yapayım şahsı beden. Ama terbi sen. Biraz biraz. Biraz terbi. Oturun kardeş oturun. Oturun başını gözüm. Hanımınız hoş geldiniz, sefa getirmişsiniz. Sen hoş geldiniz. Çok sağ olun. Çok sıkılıram diyor kameraların kabağında. Eyviyor, hiç olmaz. Ama bu hem de sizin gördüğünüz işiydi. He, benim gördüğüm işiydi. Kameranın arkasında olurdum ben. Ben kameranın kabak tarafında yok, sizin olduğunuz pozisyada olurdum. Bugün özünüz haber olmuşsunuz da daha haber hazırlamamışız. İllerle haber hazırla ve sonra sen de haberini hazırlasınlar. Çok şükür ki... Yaxşı xəbər hazırlandı. Yaxşı xəbər hazırlandı. Necə keçdi həbs? Həbs kimi. Necə dinlər olurdu? Həbsin yaxşı tərəfi yoxdur. Həbs insanın azadlığının məhdudlaşdırılmasından bitən bir şey deyil ki. Deyəsən, hə, sənin azadlığın məhdudlaşdırıbdır. Və salam, yəni bu qətiyyən belə bir şey deyil. Cəza çəkmə müəssisəsi deyilir və hər bir şeyin məhdudlaşdırılmış olduğu bir yerdir. Sənin yatmağından, durmağından, nə bilim, yeməyindən hər bir şeyində məhdudlaşdırmalar var. Nəyə görə həbs eləmişdilər? Başarısızlıqdan. Onu doğrudan bilmirəm ki, niyə həbs elədilər və niyə buraxdılar məsələsi ki, var. Lamiya xanım. Birinci, ikinci. Ən çox kimin üçün darıxmışdınız? Ən çox pis olurdum darıxmaq yox. Gəlib, anam gəlib ağlayırdı. Çox kiçik bir şeydi bu gözyaşı, bir damcıdır. Amma insanı parçalayıb məhv edən bir şeydi. Tab gətirə bilmədiyim bir şeydi də sənin valideynin, sənin hər bir şeyin bildiyin insanın gəlib və açıq görüş vermirdilər, şüyənin arxasından görüşürdü və şüyənin arxasından anan durub sənə baxıb ağlayır. İfadə eləmək bəlkə də çətindir, bunu belə deyirəm, insan dərk eləyə bilmirsən də nə baş verir, gəlib bura düşəsən, biri var ki gedəsən birinlə dalaşasan, birinə vurasan, gedəsən düşəsən içəri, deyəsən, hə, döydüm, getdim içəri, düşdüm. Sonra içində bir rahatçılıq olur, amma bunu deyəməm, bu hərəkət elədim, getdim, düşdüm içəri. Hə, amma bir də var ki, sən onu tabirəmsən ki, niyə içəridəsən və nə qədər içəridə olasan. Məhkəmə olandan sonra bir şey olmuşdu ki, hesab edirsən ki, hə, bu qədər idi, bir zaman idi. Məhkəmə iş verənə qədər bilmirsən ki, heç nə qədər iş alasan. Çünki bəlli tərəfi yoxdur bunlar, bu işlərin. Və nə qədər yatasan və yaxud yatmayasan. Standartlar yoxdur çünki. Bugün öz məhkəmənizdə özünüz də yox idiniz. Və özünüz olmayan prosesdə də şərti azadlığa çıxarıldınız. Bundan sonra necə olacaq? Yəni, şikayətləriniz davam edəcək tam azadlığı əldə etmək üçün, yoxsa bununla qani olacaqsınız? Mən həmişə
olan bir şeyi tam istəmişəm. Yəni azadlığım da mənim varsa tam olmalıdır. Çünki irəlisi ilə gerisi ilə mən hesab edirəm ki, içəridə olmağım da yəqin ki, jurnalistikə fəaliyyətindən dolayı gəlib çıxıbdır. Mən görmüşəm ki, hə, bu boş qabdır, bunun içində nəsə var. Demişəm ki, bu boş qabdır, bunun içində nəsə var. Bu stolun üstündədir bu boş qab. Demişəm, stolun üstündədir bu boş qab. Mən orada o manevrlər eləməmişəm ki, hə, bu belədir. Nəyi necə görmüşəm, çox formalar demişəm. İndiyənə qədər keçirilmiş olan məhkəmələrində də durmuşam da, danışmışam da, sözümü demişəm də. Haki oldum məhkəmədə, haki olmadım. Deməli, fərq yox imiş. Və bu şey xatirəsidir. Həbsxana. Həbsxana. Amma vaxt gələcəkdi, həmişə mən anama deyirdim ki, keçəcək yarbanlıq. Deyirdim ki, keçəcəkdir, zamana ehtiyac var. Zamanla ümid edirəm ki, xəstəliklərimiz də, ağrımız da, yaralarımız da hamısı zaman-zaman sağalar. İnşallah. Əziz bəy, səhhətinizdə hər hansısa bir problem yaranıbmı? Yəni, qalıcı bir şey olubmu dövrdə, bu dönümdə? Səhhətimdə xeylax narahatçılıqlar yaranıbdı mənim. Heç Kürdəxanda olduğum müddət ərzində çəkilmiş olan ürək kardiyogramımı sonra patladılar. Həmin o kardiyoqramiya hansı sür oldu? 14-ə gedəndə həkim orada baxıb deyirdi ki, hansı müalicə götürmüşsən? Ona deyirəm, bununla bağlı xüsusi müalicə götürməmişəm də. Deyir də, bəndə yoga ilə müalicə elədilər səni. Yə, çünki düzü mən onu o kardiyoqramiya baxıb oxuya bilmirdim ki, nədir? Nədir o sənədlər yazılmış olan həkimin rəyi olurdu bizdəki hansı formada nə yazılır. Amma heç şübhəsiz ki, yəni içəridə müalicə olunmaq, bunlar hamısı boş şeylər. Real təsir göstərə bilməz. İnsanın azadlığının olması tamam fərqli bir şeydir. Və həm sənin ürəyində, həm sənin içərində, həm böyrəyində, həm beynində bir neçə formada bir neçə formada istər istəməz olur insanda da. Fikirləşirsən, dərk eləyə bilmirsən bir o qədər olanları, keçənləri. Və həmişə deyirdim, ha, deyirdim ki, hər şeyi ən çox olanın zaman olur əlində. Dostlarla, tanışlarla, heç nə ilə alaqa saxlayanmırsan, danışa bilmirsən. Hətta mən sifət planda heç ailə üzvlərimdən nəinki görüşmək, heç danışmağa belə qoymurdular. Şakim danışa da bilmədik. Danışmağa belə qoymurdular. Və fikri, ancaq fikirləşə bilirsən orada. Görməyə bilərsən, işitməyə bilərsən, danışmaya bilərsən, hər bir şeyin yasaqlana bilər, amma fikirləşmək yasaqlanmır da. Baş nə qədər varsa, baş həmişə fikirləşir. Və o fikirləşdikcə də gəlir bir yerdən sonra insanı gücə salır beyni ki, çıxarda bilmirsən nəticəni ortaya. Yolda gələndə deyirdiniz ki, maşında mən həmişə yoxumda görmüşəm ki, evə qədər gəlirəm, amma evimizə qalxa bilmirəm. Və inanmırdınız ki, azadlıqdasınız hələ də. İndi necə, uyğunlaşmışsınız mı azadlığa? Uyğunlaşmaq yox, onu mən dəfələrlə görmüşəm ki, həyətə qədər gəlmişəm. Amma həyətdən yuxarı qalxa bilmirdim heç vaxt. Məsələn, həyətə qədər gəlirdim, orada o yuxu bitirdi. Nə qədər sonra gözümü yumurdum ki, davam eləsin, yuxarı qalxım, qalxmırdım. Amma indi gəlmişəm, evdə oturmuşuq. Fəhd bəy buradadır. Azərbaycanda olmaq necə bir istəyir? Azadlıqda olmaq. Azadlıqda olmaq. Deyir, azadlıq böyükdür, azadlıq geniş. Sığışmaz qol açıb bağrına bassan. Azadlıq üstünə halla düşməmiş. Bir laləyə bənzər. Yaxanlar ısın. Şar olsun. Eşk olsun. Gönlüm qurbanda, oradan da azadlıq. Hikməşdirəxin dostlar. Bəs xanım, siz necə qarşıladınız xəbəri? Haradan eşitdiniz ki, oğunuz? Almaz xanımın, Bəsli xanım deyiləm. Bəli, mən bu günləri məhkəmə deyəsən olasıydı. Mən getməmişdim, mən hüzur yerinə getmişdim. Üstünüzə sağlıq. Gəlinim bana zəng elədi, dedi ki, bəs, mama belə-belə
Əzizi boşadılar, biz gedirik əzizi gətirmək. Mən elə oradan məclisdən yarımçıq durdum, gəldim evə sevindiyimdən. Nə qədər orada ağladım, çığırdım, qohumları qucaqladım. Bir müddət sonra mənə bir iki dərman zat verdilər, təzyiqim zadım oynadı. Biraz özümə gəldim, bir taksi tutub mən evə göndərdilər. Sonra öz-özümə fikirləşim ki, oğlum çıxır, gəlir evimizə də. Niyə mən özüm pis hiss eləməliyəm, yaxşı olmalıyam, mən özümü yaxşı hiss eləməliyəm, özümü belə ürəkdirək verdim. Sonra ardıcıl gələn telefon zəngləri, göz aydınlıqları, hamısı məni elə bilsən ki, ruhlandırdı, həyatda yaşamağımı stimul verdi, belə hələ də elə bilirəm yuxudayam. Siz inanırsın, mən bu gecə yuxuda görmüşəm, ölənlərin hamısı Allah qəni-qəni rəhmət etsin, atamı yuxuda görmüşəm. Halbuki mənim atam 13 ildir rəhmətə gedirdi. Yuxuda gördüm ki, atam hardansa gəldi, məni çağırdı. Mən də hey verdim, dedim bəli. Dedi ki, bu uşağı apar evə də, əynin başını dəyişdir, tərrib eləyibdir. Mən də baxdım, əzizin balaca vaxtını gördüm. Gördüm, yaman tərrib, pul olub, nəsə tərribdir. Dedi, bu uşağın əynin başını tez dəyişdir, uşaq xəstələnər. Belə mən də atama dedim ki, gəlsən evə, gəlsən evə, gəl, gəlmədi o. Amma bu sözü mənə dedi. Mən yuxudan ayıldım, baxdım, gördüm ki, saat 5-in yarısıdır. Ondan sonra bax, əzizimin özünün canı, ömrüm, günüm qurban, həyatım qurban buna. Mənim gözümə yuxu getməz, səhərə qədər işələn-işələnə qaldım. Heç yuxumu da yozub bir tərəfə çıxarda bilmədim. Çünki mən bilmirdim axı. Yuxunun açması deyil, gəldi özü. Çox şükür, çox şükür, çox şükür. Rəhmət köpə gözə gəlib deyib ki, o ilə o tərəf kimi bir yerdir. O dedi, tərrifdir. Tərrifdir, uşağın əlini dəyişdir. Çox əziyyət verir, durun gedək. Bir çay çək. Hamı, heç kəs çıxmasın.